Salam aleyküm. Mən adım Platova Medina Banu. 2004-cü ildə doğuldum. Məktəbni bitirgənimdən keyin Data Okul Mərkəzində ofis dəsturlarında işləş kursunda oxuşunu başladım. Mənim məqsədim hazırca video montaj. Video montajını öyrəniş. Video montaj maya qədər. Lakin mən hələ kompüterini yaxşı bilməgənim səbəblə ofis dəsturlarında işləş tənlədim. Sahəsini tənlədim. Keyin yenə video montaj kursunda oxuş niyyətim var. Kompüterdə işləş bu hazırki gündə tələblərindən birisi hesablanadı. Kompüterni yaxşı biliş. Şunun üçün kompüterni öyrənməyə qərar qıldım. Dizayn edən ulamız Sərdar Özüyev oladılar. Ulan bizə Word-da, keyin PowerPoint öyrətdilər. İbün QR kodla dərsini öyrətdik. Mən birə gəlməsimdən əldən kompüterdə ümumi işlək görməgən edim. Birinci nöldən öyrətişini başladılar bana. Lakin hazırca öyrəniş qiyinməsi zor. Köpüncə mən boş vaxtlarım tikuçuluqla şoxlanırdım, pərdə tikiş bilə. Hazır haftada 3 gün datağa gəlsəm, qalğan 3 günündə özümü tikuçuluqla bilə şoxlanıram. Öyədə. Mənim məqsədim hazırca video montaj.